Salam hörmətli tamaşaçılar. Bugün mən Səadət Miri yenidən sizinlə görüşə gəlib və özümlə çox dəyərli qonaqları dəvət etmişəm. Səs TV studiyasında biz dəfələrlə çıxışımız olub. İndi bugün isə bizim verilişimiz Azərbaycan Pedagoji Universitetinin müəllimlərinin iştirakı ilə Beynəlxalq Müəllimlər Günü bayramına həsr olunur. Və bugün burada çox dəyərli insanlar əyləşib. Mən istəyərdim sizə təqdim edim. Deməli, tədrisi metodika, fizikanın tədrisi metodikası kafedrasının dosenti Tacəddin Vahidov. Onun haqqında da demək istəyirdim ki, 1970-ci ildən hal-hazıra kimi Azərbaycan Təhsil Nazirliyinin eksperti vəzifəsində çalışır. Və Dövlət Attestasiya Komissiyasının sədri 19 il ərzində işləyib. 20 ildəki Azərbaycan televiziyası proqramı ilə fizika sinifində verilişinin müəllifi olub. 22 kitab müəllifidir və yüzlərlə məqaləsi dərc olunub. Eyni zamanda mən sizə Könül xanımı da təqdim etmək istəyirəm. Tədris departamentinin məzun koordinasiya və kariyeri bölməsinin müdürü Könül Əskərova xanım çox məsuliyyətli, işində olduqca diqqətli bir xanımdır. Bu dəqiqə biz ona da qulaq asacaq və onun haqqında məlumatı elə onun özündən belə alacaq. Və eyni zamanda burada Səadət Cəmiyyətinin üzvləri, şairlərimiz və bizim tələbələr, 2-ci, 3-cü kurs tələbələri Fəxri Musayib şairimiz və İqbal Əsədov. İqbal Əsədov haqqında da onu deyə bilərik ki, o, deyilir ki, Qızıl Qələm laureatıdır. Dəfələrlə efirlərdə də olub, çıxışlarda da və eyni zamanda deyəsən meyxana ilə də məşğuldur. Və bizim İqbal çox, yəni hər tərəflidir və bizim Fəxri də belə, bizim həqiqətən də fəxrimizdir. Ona görə də ən belə ən dəyərlərin içində ən dəyərlərini seçib bugün sizin yanınıza qonaq gəlmişik və təbriklərimizi də sizinlə paylaşmaq istəyirik. Buyurun Tacəddin müəllim, söz sizə verilir. Hər şeydən qabaq Beynəlxalq Müəllimlər Günü münasibəti ilə bütün müəllim kollektivini, pedagoji işlə məşğul olan bütün əməkdaşları qəlbən təbrik edirəm. Müəllimlik elə peşədir ki, o şuar xatirinə yox, sadəcə olaraq hər bir evin qonağı olan bir sənətdir. Respublikamızın nə qədər kəndi varsa, şübhə yoxdur ki, orada pedagoji universitetin məzunları fəaliyyət göstərir. Ölkəmizin təhsilə yiyələnməsi üçün də böyük müvəffəqiyyətlər onların əməyindən asılıdır. Mən bu nöqteyi nəzərdə müəllim olmağı son dərəcə əhəmiyyətli bir şey hesab edirəm. Müəllim deyəndə qəribədir. Elə ola bilər ki, bəzi hallarda uşaq bu və digər valideynini itirir, amma o hökmən müəllim süzgəcindən keçir. Ona görə də təsadüfi deyil ki, valideynlər həmişə uşaqlarını gətirəndə bizim yanımıza deyirlər ki, evdə bizi yoğun valideynləri, burada isə siz yoğun valideynləri. Hər bir müəllimdən müəllimlik keyfiyyətinin yüksək olması tələb olunur. Bu saat pedagoji universitet ən yaxşı günlərini keçirir. Mən açıq deyirəm, Cəfər müəllimin institutumuza rektor gəlməsindən sonra institutda güclü surətdə canlanma mənə gəlib. Həm təhsil sahəsində, həm rüşvətxorluğa qarşı mübarizə aparmaq sahəsində, həm də binanın gözəlləşdirilməsi sahəsində. Həmişə mən dənizin qırağına çıxanda baxardım, bizim universiteti kasıb görərdim orada. İndi qəribədir, bir 3-4 gün bundan qabaq bir dəfə bulvara çıxdım. Baxdım, fəxr elədim ki, bizim universitet də o birisilər kimi gözəl görünür. Bax, bu universitetdə təhsil almaq, burada müəllim olmaq özü böyük şərəfdir. Mən sizə açıq deyirəm, mən fizikəm və müəllimə dedi, 22 kitabın müəllifiyəm. Amma doymamışam bu elmdən, bu müəllimlikdən. Müəllimlik elədir ki, o canlı adamlarla işləyir.
Deyək ki, hər hansı bir mühəndis ev tikir, aranon hər hansı bir bitkiyə qurulur eləyir, nə qayırır? Amma müəllimin məhsulu çox gec yetişir və bir qədərdən sonra o yetişən məhsulun bir ifadəsi var. Mənim müəllimim kim olub? Bax, bu böyük şeydir. Mənim müəllimim kim olub? Məsələn, mənim pedagoji texnikumda oxuyanda bir müəllimim vardı. O, Naxçıvanın Şərur rayonundandı, İlyas Səfiyev. Qəribədir. Ondan mən ayrılmışam 1955-ci ildə, ondan sonra fizika sahəsində keçmişəm. Qəribədir, bugün də məni hər hansı ciddi bir sualla imtihana çəkməli olsalar ki, sənin müəllimin kim olub? Birinci onun adı çəkərəm. Bax, onun mənə verdiyi məhsul o olub. Təsadüfi deyil ki, 22 kitabı təqdim elədiyim hər hansı nəşriyyatda mənə bu vergül düz qoymamışsan deyən olmayıb. Bax, bu mənim məhsulum deyil, o mənim müəllimin məhsuludur. Mən də çalışmalıyam ki, onun kimi bir ad qoyub gedəm. Bu nöqtəyə nəzərdən mən müəllimliyi ən yüksək vəzifə hesab edirəm. Çox sağ olsun institutumuzun rektoru Cəfər müəllimə. Mən dəfələrlə dedim ki, mən yaşlılaşmışam, bəlkə də getmək istəyirəm. Amma o mənə dedi ki, sən bizim qızıl fondumuzsan, burada olmalısan, lazımdır. Mənə də lazımdır sən burada olmalısan. Ona görə də mən daha yaxşı, elə gənclikdə işlədiyim kimi işləməyə səy göstərirəm. Arzu edirəm ki, müəllimliyə addım qoyanlar məni könüldə addım qoysunlar. Məni istəkdə addım qoysunlar. Çünki müəllimlik, yenə deyirəm, elə sənətdir ki, bu heç vaxtı unudulan deyil. Heç vaxtı, heç vaxtı. Səadət xanım mənim orta məktəb şagird yoldaşımın qızıdır. Mən ona təşəkkür edirəm ki, bugün bu verilişi o təşkil edib. Beynəlxalq Müəllimlər Gününün təşkili ərəfəsində çox sağ olsun. Mən ona minnətdaram. Doğrudan da müəllimliyə o böyük qiymət verirsə, o atasına dərs deyən müəllimlərin də elə hörmətini saxlayır. Mənim də hörmətimi saxlayır. Bugün bizdə şagirdlər oturub. Şagird deyirəm mən bu şairlərə, çünki bunlar mənə nəzərən yaş fərqinə baxın, doğrudan da şagirddir. İndi şükür Allaha ki, biz bu dünyanı tərk edib gedəndə, bax, belə gənclər var burada. Bu gənclər, mən könül xarıma çox ciddi təşəkkürümü bildirirəm. Çünki könül xarımın apardığı işlər bu respublikanın çox vacib işləridir. Biz təbliğ eləməliyik ölkədə, təşviq eləməliyik ölkəmizin gənclərini ki, bax, biz buyuq. Azərbaycan gözəl yerdir. Dünyanın bütün kainatın 7-11 iqlimindən 9-u əvəzsiz Azərbaycana məxsusdur. Bundan gözəl biz nə istəyirik? Gözəl müstəqil respublikamız var. Bu respublikada biz çalışmalıyıq ki, bu ən yüksək səviyyələrə geçib çıxsan. Taceddin müəllim, siz bizim Azərbaycan Dövlət Pedagoji Universitetimizdə hansı yenilikləri görmək istəyərdiniz? Və bizim tələbələrimiz, bizim məzunlarımız, elə bir ildə 2000-ə yaxın məzunumuz bizim, yəni artıq müəllim olaraq universiteti tərk edir. Siz hansı yenilikləri və ümumiyyətlə onlara arzunuz nədir? Mən əvvəla mən sizə deyim ki, bu test qəbul üçün yaxşı əlamətdir. Amma institutun daxilində bu testləri mən əvvəlcədən bəyənməmişim. Çox sağ olsun Cəfər müəllim, mən ona məsləhət elədim. O da indi yazılı imtihana keçirtdi. Bax, heç olmasa yazılı imtihan özü bir şərtdir da. Mən ondan arzu elədim ki, əgər mümkündürsə biz müəllim bıraxırıq. Müəllimin hansı intellektdə malik olduğunu bir şifahi danışıqda daha yaxşı aydınlaşdıra bilərik. O da mənə belə vəd verdi ki, mən ehtibar etdiyim müəllimləri dekanlıqlarında göstəriş verəcəm ki, onların bəzi imtihanlarını şifahi eləsin. Çünki mən danışdıranda bilim də bu məktəbə hansı müəllimi göndərirəm mən. Bunun nitqinə tərdir. Uşaq bunu başa düşəcəkmi? Yoxsa dolaşıq danışır, təlçək danışır və iladır. Müəllim çox keyfiyyətli olmalıdır, yaraşıqlı olmalıdır, geyimi gözəl olmalıdır. Bir də görürsən ki, mən üzr istəyirəm, bu ekspert olduğum vaxtlarda alim məktəbi. Müəllimə geyinib, burada bir pələng şəkili var.
bu müəllim geyimi deyil. Müəllimin geyimi olmalıdır. Necə hərbiçinin geyimi var, elə də müəllimin geyimi olmalıdır. Mən arzu edərdim ki, ayrı-ayrı ali məktəblərin geyimləri olsun. Mən burada oxuyanda, indi neft sənayini ustadlanır. O vaxtı təkcə sənayini ustadlanırdı. Onun tələbələrinin ayrıca geyimi vardı. Mən arzu edərdim ki, bu tələbələrə xüsusi nişan olsun döşündə. Mən küçədə gedəndə bilim ki, bu hansı institut tələbəsidir. Bax, bu gözəl şeydir. Bir də arzu edərdim ki, Təhsil Nazirliyində bu şeylə planlaşdırsın ki, biz buraxılış elədiyimiz məzunlara təyinat verə bilək. Çünki biz buraxırıq, uşaqlar təzədən iş axtarırlar. Bu nöqtəyə nəzərdən barədə bizdə təyinat olsa, düz şagird, məzun tutarandan sonra öz yerinə gedib orada işləyə bilər. Özünə ailə qura bilər, ev qura bilər. Bunların özü, məsələn, biz oxuyan dövrlərdə bu var idi. İndi də arzu eləyirəm ki, bu bərpa olsun. Bir də arzu eləyirəm ki, institut rektorları xüsusi səy göstərib, yataqxana məsələlərini həll etsinlər. Bu çox mühüm məsələdir. Ayrı-ayrı evlərdə qalanda tələbələr xüsusi maraqlı şeylərdə görsən gedir, qoşulub oynaya, verilsə də da baxır. Amma yataqxanada olanda baxır, görür ki, bəli, Əhməd oxuyur, Məhməd də oxumaq istəyir, Həsən də oxumaq istəyir, yaxud da ki, bu və digər yerləri öz tələbə yoldaşından soruşmaq istəyir. Ayrı-ayrı evlərdə olanda bu imkan yoxdur axı. Ona görə də mən arzu edirəm ki, hər bir ali məktəbin yataqxanası olsun, qızlar üçün ayrı, oğlanlar üçün ayrı. Bax, bu, yenə deyirəm, təhsilimizin keyfiyyətinin yüksəlməsinə xidmət edə bilər. Arzu edirəm ki, Nazirliyin yeni heyəti təhsildə güclü dəyişikliklər aparsın. Bəli, bəli. Çox güclü, belə səviyyəli arzularınız var, Tacəddin müəllim. Buyurun. İnşallah hamısı da həyata keçər. Məsələn, bizim fakültəyə yeni bir dekan qoyublar. Cavan bir oğlandır. Qəribədir. Onun düzəltdikləri mənə çox xoş gəldi, doğrudan da. İndi bizdə Azərbaycan elminin inkişafında əvəzsiz xidməti olan Həsən Abdullayevin auditoriyası var. Bax, mən auditoriyada dərs deyirəm. Tələbələri göstərirəm ki, bunun xidməti nədən ibarətdir? Mənim müəllimim Abbaszadənin ayrıca orada auditoriyası var. Çox böyük şeydir. Biz öz elmlərimizi, öz alimlərimizi, öz nizamimizi, öz bəhməniyarlarımızı tanıtdırmadıqca elə bilirlər ki, doğrudan da biz elə təsadüfi bir millətik qalmışıq. Ona görə də biz onları tanıtdırmalıyıq. Mən əsərlərimdən birində elm tarixinə aid deməli, o çəkilər kitabında Bəhməniyar, Nizami, Tusi və s. haqqında yazmışdı. Nəşriyyatda dedilər ki, bunları çıxardaq onu. Dedim, elə mən buna görə yazmışam onu. O Newton haqqında çox adam, çox yerdə, çox şey bilir. Amma Bəhməniyar haqqında bilmir axı. Mən istəyirəm, xalqımı tanıram ki, doğrudan da mənim belə Bəhməniyarım var. Bu atom haqqında fikri, maddə qurmuş haqqında fikri, ən yaxşı söyləyən adamdır. Bir şey də qeyd eləmək istəyirəm. Məsələn, 1982-ci ildə Həsən Abdullayevin təşəbbüsü ilə Bəhməniyarın At Təhsil adlı bir əsəri var. Bu əsərin üçüncü hissəsi mövcud olan şeylər haqqındadır. O fizikadır başdan başa. Baxın, onu rus dilində çap olunmaq məsələsi ortaya gəldi. Orada oturan alimlərdən, mən də onda aspirant idim, alimlərdən bir sıralar dedilər ki, bunu ilə Azərbaycan dilində eləyəyinə. Həsən müəllim bir ağıllı fikir söylədi. Dedi, yoldaşlar, bunu Azərbaycan dilində ilə söz, bu biyacərdən o ayına getməyəcək. Bunu mən rus dilində eləyirəm ki, bütün dünyada yayılsın bu. Baxın, siz istəyirsinizsə, bu çıxandan sonra Azərbaycan dilində tərcümə eləyin, özünüzə istifadə eləyin. Bax, bu hər adamın işi deyil, bu dərrakiyə sahib olan bir adamın işidir. Ona görə də Həsən müəllim xidmətini mən xüsusi qeyd eləyirəm. Doğrudan da o fizika institutunda direktor olanda, akademiyada prezident olanda bizim elimiz üçün çox böyük. Bütün SSR-yə yayılıb, o aspirantları, doktorları.
onun rəhbərliyi elədiyi doktorlar bütün SSR-yə yayılır. Bundan böyük nə şərəf ola bilər, nə fəxr ola bilər. Mən elimizlə fəxr edirəm, arzu edirəm ki, bugünkü gənclər də o yolu davam etdirsinlər. Bizdə ölkənin iqtisadi inkişafı kimi, ölkənin şəhərlərinin inkişafı kimi, elmin də inkişafı yüksək səviyyə əsas. Bəli, inşallah. Siz dediyiniz o aspirantlar Rusiyada, hər bir xaricdə də yaşayırlar. Bəli. Onlar rus dilini, ingilis dilini öyrənərək, yəni onların fundamenti var. Yani. Bir şey ki, fundament ya bazası olmasa, elbette ki o tələbə qabağa gedə bilməz. Bir aspirant kimi Azərbaycanını da tanıda bilməz. Yani ona göre bizim tələbələr için o şəraitlərdə yaranmalıdır. Ki gələcəyinə, siz dediniz ki, hemen o əsərləri tərcüməsini eləyə bilsin. Bizim Azərbaycan diline, rus diline tərcümə edə bilsin. Yani bunlar çok vacib olan amillərdir. Elbette ki, çok büyük arzudur Tacettin müəllim. Çok sağ olun, minnettarım sizə. Buyurun. Əziz tamaşaçılar, bugün bizim Könül xanım kimi qonağımız var. Azərbaycan Dövlət Pedagoji Universitetinin çox hörmətli bir müəlliməsidir. Eyni zamanda rəhbərdir. Yəni bunlar illərlə yanaşı gedib, həm rəhbərliyi, həm də müəllimliyi. Və çox məsuliyyətlidir işində, bayaq mən dediyim kimi. Və çox istəyirdim biz bugün Könül xanımı eşidək və Könül xanımın arzularını da belə bilək. Sadət xanım, çox sağ olun. Əvvəlcədən sizə öz təşəkkürümü bildirirəm ki, bu gözəl gün münasibəti ilə hazırlanan tədbirinizə məni dəvət etmişsiniz. Bugünkü gün həyatını xalqın işıqlı gələcəyinə həsr edən müqəddəs peşə bayramıdır. Mən bu münasibətlə Pedagoji Universitetin rəhbərliyini, tədris departamentini və universitetimizin müəllim kollektivini Müəllimlər Günü münasibəti ilə təbrik edirəm. Onları uzun ömür, can sağlığı arzulayıram və bu müqəddəs peşədə onlara uğurlar arzu edirəm. Bəli, Könül xanım, çox istərdim ki, siz bizə bu Beynəlxalq Müəllimlər Günü münasibəti ilə ümumiyyətlə onun yaranması haqqında bir məlumat verərdiniz. İlk dəfə olaraq 5 oktyabr 1966-cı ildə UNESCO və Beynəlxalq Əmək Təşkilatının birgə təşkilatçılığı ilə konferans çağırılmışdır. Konferansda müəllimlərin statusu haqqında adlı beynəlxalq sənəd imzalanmışdır. 1994-cü ildə isə UNESCO tərəfindən Ümumdünya Müəllimlər Günü kimi təsis edilmişdir. Bu tarixdən BMT-də də Beynəlxalq Ümumdünya Günləri sisteminə daxil edilmişdir. Rəsmi olaraq Azərbaycanda 1993-cü ildən 5 oktyabr Müəllimlər Günü kimi qeyd edilir. Minnətdarıq. Bəs bir sual da belə meydana çıxır. Bu Beynəlxalq Müəllimlər Günü deyilir. Hər bir yerdə mi eyni gündə o elə bir ki keçirilir. Yəni bu Müəllimlər Günü. Müəllimlər Günü deyərdim ki, bütün ölkələrdə eyni gündə, eyni tarixdə deyil, bir çox ölkələrdə başqa günlərdə Müəllimlər Günü qeyd edilir. Albaniyada 8 mart tarixində qeyd edilir, Cənubi Koreyada 15 may, Özbəkistanda 1 oktyabr tarixində, Türkiyədə isə 24 noyabr tarixində Müəllimlər Günü qeyd edilir. Çox maraqlıdır. Amma yenə də beynəlxalq bir gün sayılır, yəni müəllimlərin eyni bayramıdır. Belə çıxır ki, müəllimlərin hər ay bayramıdır. Yəni ki, o qədər sevimlidirlər, o qədər istəklidirlər ki, mən arzu edərdim ki, bizim müəllimlərimiz həqiqətən də istəkli, istedadlı, yəni hörmətə layiq olan bir müəllimlər olsun, necə ki var. Bəs Könül xanım, mənə çox maraqlıdır. Siz həm rəhbər, həm müəllimsiniz. Bəs sizin ailədə müəllimlər varmı? Bəli, mənim qızım Aytən universitetin 4-cü kurs tələbəsidir. Hal-hazırda pedagoji təcrübədədir. O bu sənəti sevərəkdən, bu peşəni sevərəkdən onun nə qədər məsuliyyətli, nə qədər ağır və şərəfli bir peşə olduğunu bilərəkdən seçib. Mən inanıram ki, mənim qızım gələcəkdə tanınmış bir təhsil işçisi, yaxşı bir müəllim olacaqdır. Mən ona inanıram. Çox gözəl, çox-çox. Gör, müəllim ananın müəllim qızına olan
Yəni arzusu. Həqiqətən də çox gözəl səslənilir Könül xanım. Mən sizə də uğurlar arzulayıram işlərinizdə. İndi mən istəyərdim həm də öz şairlərimi təqdim edim. Yəni şairimiz Fəxri Musayev çox gözəl, çox səliqəli bir tələbədir. Həmişə dərslərinə hazır gəlir. Eyni zamanda yaradıcı bir insandır və ona görə də ümumiyyətlə belə insanlar biraz fərqli olur, seçilirlər və Fəxri onlardandır. Mən Fəxriyə də qulaq asmaq istəyərdim. Görün Fəxrinin nə sözü var bugün müəllimlər gününün? İlk əvvəl Səadət Mir Şairlər Cəmiyyətinin başçısı və rəhbəri olmaqla Səadət müəllimə öz təşəkkürümü bildirirəm. Başda Cəfər müəllim olmaqla Tacəddin müəllimə, Könül müəllimə də və digər həmkarlara da öz minnətdarlığımı bildirirəm ki, belə bir gənclərin, tələbələrin belə bir cəmiyyətdə inkişaf eləməsinə bir yol göstərən insanlar və müəllimlərdir. Damma olmaz ki, hər birimizdə müəllimin hərarətli qəlbinin bir izi qalıb, bir zərrəsi vardır. Məhz müəllim doğma yurdumuzu bizlərə sevdirməyi və hamının rifahi naminə vicdanla işləməyi bizlərə öyrədən şəxslərdir. Müəllim ömrü elə bir ömürdür ki, gözlərinin nurunu, ürəyinin hərarətini belə o biz insanlar, biz şagirdlərin yolunda heç bir şey əsirgəmədən bizlərə həyat yolumuzda nurlu mayalat sevilirlər. Çəkdiyi zəhmətin bərəsini gördükdə belə hətta onlar ürəkdən sevinirlər. Mən ilk dəfə universitetə qəbul olanda hazırlaşdığım müəllimin o sevincini hətta belə hədsiz, hüdudsuz bir dərəcədə sevincinin həddi hüdudu yox idi o insanın. Yəni, ilk əvvəl mənim valideynim, anam da mənim həyat yolunda həm müəlliməm olub, həm də iftasiyyət müəlliməm olub. Həsas müəllim, birinci müəllim. Müəllim cəmiyyət quruculuğunun mənəvi əvəz olmaz memarıdır. Hətta onu deyərdim ki, müəllim ömrü bir kainatda bənzətmək, bir ünvana bənzətmək olar müəllim ömrünü. Çünki müəllimlər öz həyatını, öz saslarını belə bu peşədə ağardırlar. Yəni ki, bununla belə müəllimlər bugün cəmiyyətimizin nüfuzlu şəxslərindən hesab olunur və ehtiram bəsləyirlər və gələcəkdə də belə olacaq. Heç şübhəsiz ki, müstəqil Azərbaycanımızın müəllimlər ordusu xalqımızın gələcək xoşbəxt həyatı və taliyyənin və bütün imkanlarını səfərbər edəcək xalqımızın və vətəndaşlarımızı yetişdirməyində onların vətənimiz üçün gözəl bir gənc nəsil yetişdirməsində öz xidmətlərini əsirgəməyəcəklər. Mən 5 oktyabr müəllimlər günü münasibəti ilə başda Cəfər müəllim olmaqla universitetimizin bütün müəllimlərini və digər bütün müəllimləri təbrik edirəm. Çox sağ olun. Biz indi Fəxriyə qulaq asdıq. İndi isə Fəxri şairdir. Biz onu elə belə buraxa bilmərik. Çox istəyirdi Fəxri bizim üçün bir şeir də oxusun. Yavər Məmmədov adlı bir müəllimim var idi. Yəni, çox universitetimizdə biologiya üzrə dosentdir, əməkdar müəllimdir. O insan bizə auditoriyada dərs deyəndə, həm də ki, deyə bilərəm ki, o əməkdar şairdir, bir neçə kitabları var. O bizə auditoriyada dərs dediyi zaman, öz həyatını şeirlə bizə anladığında, mən onun həyatına aid bir şeir həsr eləmişəm, istəyir onu deyim. Payız yarpağı təs saralır ömür, nədir bu qəlbimdə qorxu xüsləti? Həyat çıraqları üzümə sönür, hər kəsin yazılıb qədir qisməti. Əlləşib vuruşsaq yenə də yetmir, qocalıq görübdür öz işin daha. Yaşam istəyimiz bitmir ki, bitmir, qorxırıq qalar orada tək, tənha. Zaman da dayanmır, elə hey gedir, yazılıb dəftəri qara bəxtimin. Öləndə neyləsin bəs yazıq fəqir, pulla oxuyla ruhun eləsin. Bugün yolum düşdü qəbirsanlığa. Bugün yolum düşdü qəbirsanlığa, nə kasıb seçilir, nə də ki varlı. Hamı bir şəkildə, hamı bir sıra, burada insan yatır minlərlə sayılə. Bunları söyləyib gedirəm daha, gedirəm dünyanın digər üzünə. Uca yaradandan istəyib əta, bütün günahıma edəcəm tövbə. Mən bu şeiri Yavər Məmmədova həsr eləmişdim, onun həyatına həsr eləmişəm. Yəni ki, o insan öz həyatı ilə əziyyət çəkə-çəkə o pilləyə gəlib çatmasını gənc nəsilə öyrədən əməkdar bir müəllim kimi ona da. Çox gözəl, Fəxri.
Bir şiiri de mənim ad günümü həsr eləmişdi. Çox gözəl, yəni o YouTube'da da çıxıb. Həqiqətən də Fəxrinin çox duzlu qələmi var və şiir demək qabiliyyəti çox gözəldir. Yəni Fəxri ilə biz həqiqətən də fəxr edirik. İndi isə keçək bizim İqbal Əsədə. İqbal Əsəd çox həqiqətən də güclü bir şairdir. Hər adama şair demək olmur. Şairlər özləri xoşlamır ki, kiməsə şair, onu deyirlər ki, o həqiqi şairdir, yoxsa ki, bəlkə hələ tezdir onu şair adlandırmaq. Amma həqiqətən də İqbal Əsəd, mənim cəmiyyətimin üzvlərini mən yaxşı tanıyıram. Yəni, o dəfələrlə özü də efirlərdə olur, yəni çıxışlar olur. Bu yaxınlarda serialda deyəsən çəkilib, Arif Quliyevlə bir yerdə. Yəni, bizim İqbalımız belə bir İqbaldır. İndi isə biz ona qulaq asaq, göy o sözünü desin. Təşəkkür eləməliyim təqdimata görə. Düzdür, şair adı çox ağır bir addır. Xalq əgər müəyyən qədər hissəsi bizə şair deyilsə, nə xoş bizim üçün. Düzdür, çox böyük bir məsuliyyətdir bu adı daşmaq. Şair həm haqqı deməlidir, həm xalqın sözünü çatdırmalıdır. Mən ilk öncə özüm haqqında qısa bir məlumat verim. Mən əslən Leyliş rayonundanım. Hal-hazırda Bakı şəhərində yaşayıram. İki kitab müəllifiyəm. Artıq inşallah üçüncü kitabımız çapa verilib. Bir kitabın bədii əsərdir, biri dedektiv əsərdir, Ölüm Dusturu. Və sonuncu inşallah, sonuncu olmaz inşallah, axırıncı olar. Bu kitabım, yəni üçüncü kitabım şeir kitabım olacaq. Sadəcə bu vaxta qədər şeir kitabı çıxartmamın bəzi şeirlərimin belə deyək, redaksiyalar tərəfindən çap olunmaq istəməməz olub, yəni etiraz olub. Və mən də şah əsərim saydığım şeirlər olduğuna görə o kitabı inşallah bu yaxınlarda işıq üzü görəcək və müəllimlərimizi təbrik edirəm inşallah. Pedagoji Universitetin müəllimləri müəllimlərin müəllimidir. Yəni Pedagoji Universitet hər il minlərlə tələbələr, məzunlar buraxır. Deməli, bu tələbələr hamısı haradasa müəllim işləyir və bu müəllimlərin müəllimi bizim Pedagoji Universitetin müəllimləridir. Həqiqətən böyük addır. Mən özüm müəllim ailəsində böyümüşəm. Bir ailənin 7-ci, artıq inşallah sağ-salamat universiteti bitirsəm, 7-ci müəllim üzvü olacam bir ailənin. Bəli, 7 nəfər, 7 də hamımız müəllimi. Yəni. Anam kimya-bioloji müəllimi olub. Özüm tibb universitetini bitirmişəm, birinci təhsilim tibb universiteti. Anamın istiqaməti ilə ikinci təhsil kimi kimya-bioloji fakültəsində oxuyuram burada və ikinci kurs tələbəsiyəm. Mənim üçün bugün sizinlə çin-çin oturmaq fəxirdir. Mənim üçün böyük uğur sayıram mən bunu. Bir də bir şey qeyd eləmək istəyirəm. Müəllim insanın mənəvi valideynidir. Valideynin haqqında ancaq o cür vermək olar. Vətənə, millətə layiqli övlad olmaqla, bu xalqa xidmət eləməklə. Başqa cür valideynin, müəllim də mənəvi valideyn sayılırsa, heç cür bunların xidmətlərinin qarşısını ödəmək mümkün deyil. Mən xüsusi fikir verdiyim bir mövzu var. Vətən sevgisi, vətən elmi deyilən bir şey var. Düzdür, bizdə ayrıca bir elm kimi bu keçirilmir universitetlərdə ya orta təhsil ocaqlarında. Amma bizdə artıq bu qandadır, vətən sevgisi qandadır. Hər dərsdə, hətta kimya dərsində belə biz vətən sevgisindən danışırıq. Yəni, ən azı bir 5 dəqiqə, 3 dəqiqə bu mövzuya vaxt ayırırıq. Ümumiyyətlə, ona şeir yazmışsam vətən sevgisi? Var. Elə mən 2017-ci ildə Qızıl Qələm Lariyatı aldığım şeir vətənlə bağlıdır. Vətənlə deyil, bayraqla bağlıdır. Bayraq bizim birlik simvolumuzdur. İnşallah Qarabağ azad olsun, orada şəhid olsaq bizim kəfənimizdir o bayraq. Biz bu vətənə xidmət eləməklə inşallah yəni daim yaşaya bilərik. İnsan ömrü verilir insana. Hər bir insan o ömrü yaşayır, gedir. Amma ölümündən sonra yaşamaq, mənim bir şüarım var. Ölümündən sonra yaşamaq hər kəsə qismət olmur. Bayaq müəllim professorlardan danışdı, Yavər müəllimdən Fəxri danışdı. Bunlar, məsələn, Yavər müəllim həyatını dəyişib, amma yaddaşlarda qalıb. Ölümündən sonra yaşamaq deməkdir. Bugün Füzuli, Nizami, Vahid yaddaşdan çıxmır, həmişə yaşayır. Nəsrəddin Tusi, Newton olsun, digər alimlər olsun, fərqi yoxdur. Ümumi liderimiz Heydər Əliyev olsun,
Yəni bunlar daim yaddaşlardadır. Çünki bu xalqa xidmət ediblər və ölümündən sonra yaşamaq hüququnu qazanmış insanlardır. Nə xoş olardı ki, bizə də o qismət olsun. Ən böyük arzularımdan biridir inşallah ki, qismət olar. Mən Azərbaycan bayrağı şeirini istəyərdim səsləndirəm. Sənlə başlar millətin, xalqın azadlıq yolu. Sənsən azad ölkənin, xalqın birlik simvolu. Görən kimi sevincək, qəlbim qururla dolu, pıçıldayır dodaqlar, Azərbaycan bayrağı. Ey vətən sevdamızın təsürat təcəssümü, sənsən vətənpərvərin üzünün təbəssümü, qədim Azərbaycanın müasir tərənnümü, babalardan yadigar Azərbaycan bayrağı. Düşmənin ürəyinə od salan uca bayraq, sən türkün bayrağısan, lovğalan uca bayraq, dalğalan zirvələrdə dalğalan uca bayraq, xalqa qurur, iftihar Azərbaycan bayrağı. Ordumuz qüdrətlidir, əskərimiz əzimkar, ölkənin gələcəyi edir bizi ümidvar, nə qədər Azərbaycan, nə qədər bu millət var, deməli hər zaman var Azərbaycan bayrağı. Nə qədər Azərbaycan, nə qədər bu millət var, deməli hər zaman var Azərbaycan bayrağı. Çox gözəl, çox sağ ol İqbal. Mənə bir balaca sualım var. O evdə balaca qızım var ya, ona da müəllimlik edirsən, yoxsa necə? Yəni o da müəllimə olacaq mı sənin kimi? Mən ümumiyyətlə düşün, bizim belə deyək də, irsən elə bir keçən bir sənət kimidir bizdə müəllimlik. Babalardan başlayıb, yəni belə davam edir. Mənim fikrimsə də xanım üçün ən gözəl bir qız uşağı üçün ən gözəl sənətlərdən biri də müəllim sənətidir. Və mən fəxr eləyərəm ki, həqiqətən qızım da bu yolu davam eləsin. İnşallah qismət olsa və mən indi belə deyək də yaş yarım çox kiçikdir, amma indidən mən artıq kimya elmini ona öyrətməyə çalışıram, elm etdərsəm ona öyrədirəm və inşallah qismət olsa biz də o günləri görərik inşallah. Allah qoysa, çox gözəl. 5 oktyabr Beynəlxalq Müəllimlər Günü. Həyatını xalqın işıqlı gələcəyinə həsr edən, müqəddəs peşənin adını daşıyan müəllimlərimiz həmişə var olsun, həmişə də onlara biz ancaq yaxşı bir duyğular, həyat yolu, yaxşı bir tələbələr, şagirdlər, gözəl bir insanların arasılığı rast olmağı arzu edirik. Və mən özüm də elə Azərbaycan Pedagoji Dövlət Universitetinin müəllimi olduğuma görə fəxr edirəm. Fəxr edirəm ki, məhz bu universitetin müəllimiyəm, bəli. Və mən Səadət Mir olduğuma görə bir şeir də oxumalıyam. Yeni şeirimdir, Xoşbəxt Müəllim. İstəyərdim bunu oxuyam. Xoşbəxt Müəllim. Bir gün dərsdən yorğun çıxan, yolun uzadaraq müəllim gedirdi. Öz fikirləri ilə danışan zaman, bir neçə hərbiçi yolla gedirdi. O, onlar tərəfə asta gedərək, birində nəzərin saxlayıb durdu. Onun şah qaməti, iti baxışı, elə bir fikirlərin bir an dondurdu. Tələsib, bir az da yaxına gəlib, ona salamını vermək istədi. Vətənin qoruyan cəsur oğlun, ürəkdən əlini sıxmaq istədi. Gəlin, tanış olaq, cənab general. Sizə çox yaraşır bu ad sanınız. Mərd
və şərəfli olduğunuza hər vaxt fərəhlənir böyük xalqımız. Sizə savad verən müəllimə halal, şərəf şöhrətiniz bizim adımız. Əllərimizi sıxaq, əziz general. Bağışlayın, bilirəm, çoxdur işiniz. Sözünü astadan deyən müəllim, bir az həyəcanlı, bir az da həlim, yolunu davam etmək istədi. Qəfildən hərbiçi onu səslədi. Qarşısına keçərək bağladı yolu. Bir anda təbəssüm bəzədi onu. Müəllimim deyərək əlindən öpdü. Sevincdən ürəyi göz yaşı tökdü. Mənə savad verən müəllimim, məni heç tanımadın mı? Fəxirlə mənə baxıb baxışımdan tanımadın mı? Dərsə hərdən gecikərək, yanınıza tələsərək, baxardım fərəh edərək, indi siz mənə baxan tək, tələbəvi tanımadın mı? Müəllim buna çox sevindi, mən xoşbəxtəm, xoşbəxt dedi. Qoy sənə doyunca baxım, qulum, qanadınsan, dedi. Müəllim özün xoşbəxt bildi. Göz önündən dünən ötdü. Əkdiyi cavan budağın qarşısında barın gördü.